Əziz tamaşaçılarımız, elə Qasımın hazırladığı süjet vasitəsilə biz bugün həyatın yaşam sığortasından danışacağıq. Necə nə cür hal-hazırda öyrənəcəyik. Həyatın yaşam sığortası hazırda bu bazarda olan ən məşhur həyat sığortası növlərindən biridir. 2009-cu ildə qanunvericilikdə olan dəyişiklikdən sonra digər sığorta növləri kimi həyatın yaşam sığortası da Azərbaycan vətəndaşlarına təqdim edilib. Bu sığorta növündən istifadə etmək üçün muzlu əməklə çalışmaq əsas şərtdir. Əmək haqqınızın 45%-ə qədəri ilə bura qoşula bilərsiniz. 3 ilin tamamında toplanan məbləği bütöv şəkildə götürmək mümkündür. 3 il ərzində əməkdaş başqa bir şirkətə keçə bilər, iş yerini dəyişə bilər. Bu halda nə baş verəcəkdir? Bu halda əgər siz yeni gəldiyiniz iş yerində həmin şirkət, həmin təşkilatda hər hansı bir həyat sığorta şirkəti ilə və yaxud da ikisinin əvvəlcə əməkdaşlıq etdiyiniz, haradakı müqaviləniz var, o şirkətlə əməkdaşlıq edirsə, siz müqaviləni orada davam edə bilərsiniz. Yox, əgər siz müqaviləni belə bir imkan yoxdursa, dayandıracaqsınız, pulları gedib götürə bilərsiniz, pulları götürdüyünüzdə siz müəyyən bir faizləri itirəcəksiniz. Özəl şirkətlərdə çalışanlar 25%, dövlət işlərində çalışanlar isə 42-52% arası qazanc əldə edirlər. Bu sığorta növünə qoşulmaqla investisiya məhsulu əldə etmiş olursunuz. Buna görə də sığortanın bu növü günü-gündən populyarlaşır. Bəs burada sığorta şirkətinin marağı nədir? Aydın məsələdir ki, sığorta şirkəti həmin topladığı vəsaitləri başqa bir banklarda aparıb yatırım edir, depozit hesablarına və digər başqa investisiya instrumentlərinə və oradan gəlir əldə edir. Bunun qarşılığında da əlavə olaraq həmin yığılan məbləğə görə sığorta şirkəti sığortalıya da müəyyən bir investisiya gəliri verir ki, bu da təxminən, məsələn, manatda siz qoşulmuşsa 3%-dir, dollarda olduqda bu təbii ki, faiz dərəcəsi aşağıdır. Ona görə də nəzər almaq lazımdır ki, sığorta şirkətinin əsas qazancı yığılan pulu harasa yatırım edib oradan gəlir əldə etməkdir. Qeyd edək ki, əksər həyat sığortası şirkətləri yaşam sığortasına qoşulan müştərilər üçün kredit xətti açmaq imkanı da yaradır. Kredit xətti üzrə illik faiz dərəcəsi şirkətin qaydalarından asılı olaraq dəyişir. Müqavilənin sonunda isə müştəriyə kredit borcunu ödəmək imkanı yaradılır.